Salam, efirdə marşdır. Aynı istə ölkəmizin müdafiəçilərinin efir vaxtı başlayır. Bu dəfə ordumuzun son vaxtlar keçirilən iri miqyaslı təlimlərindən geniş reportajımız olacaq. Biləcəksiniz ki, bu təlimlərə hansı yeni döyüş texnikası və silahlar cəlb olundu. Eləcə də xəbərdar olacaqsınız ki, Azərbaycan Rusiya ilə Xəzərdə təlimləri nə vaxta planlaşdırır. Amma göstərəcəklərimiz təkcə bunlar deyil. Anonsumuzu izləyin. Əsas sücretimizdə ordumuzun son vaxtlar intensiv şəkildə keçirdiyi təlimlərdən analitik təhlillər aparmışıq. Biləcəksiniz ki, Azərbaycan-Türkiyə Silahlı Qüvvələrinin birgə təlimlərinə hansı yeni döyüş texnikası və silahlar çıxarıldı. Silahlı Qüvvələrin baş qərargah rəisi niyə Soçiyə getdi? Azərbaycanla Rusiyanın Xəzərdə birgə təlimləri planlaşdırılır. Həftənin hərbi yenilikləri hər bir xəbərdə. Rahib Qəriblə marş davam edir. Son illər ordumuzun iri miqyaslı təlimləri geniş vüsət alıb, belə demək mümkünsə. Və ardıcıl biz müxtəlif xarakterli, müxtəlif hədəfli təlimləri izləyirik. Bu təlimlərə bəzən tanklar cəlb olunur, bəzən aviasiya və bəzən də bütün qoşun növləri iri miqyaslı taktiki təlimlərə cəlb olunurlar. Təlimləri hər birimiz izləyirik. Amma bu təlimlərə bu dəfə biz peşəkar gözü ilə baxacağıq. Biləcəksiniz ki, Azərbaycanın Türkiyə ilə keçirdiyi birgə təlimlərdə, xüsusilə də Naxçıvanda keçirilən iri miqyaslı təlimlərdə Türkiyə bu təlim meydanına hansı döyüş texnikasını çıxartdı? Eləcə də bu təlimlərin hədəfi nə oldu? Beləliklə, Azərbaycan ordusunun, silahlı qüvvələrimizin son vaxtlar keçirdiyi iri miqyaslı təlimlər onların xarakteri və hədəfi haqda. Ordunun təlimləri haqda maraqlı və mənalı bir deyim var. Təlimdə tər tökən, döyüşdə qan tökməz. Silahlı qüvvələrimizin son illər ard-arda keçirdiyi müxtəlif miqyaslı və təyinatlı hərbi təlimlər isə məncə daha çox tökülən qanları yerdə qoymamaq üçün irəliləmək, Azərbaycan uğrunda ölənlərin arzularının çin olması yolunda ölmədən qələbə ilə geri dönmək üçün. Bu iri miqyaslı təlimləri biz bölgələrdə və daha çox cəbhə xəttində ordumuzun kiçik bölmələri səviyyəsində də il boyu ardıcıl izləyirik. Amma keçirilən hazırlıq tədbirləri iri miqyaslı təlimlərə çevriləndə Azərbaycanın müdafiəçilərinin gücü də daha geniş miqyasda daha aydın görünür. Mutatıcı tank və digər qoşunlar arasında qarşılıqlı əlaqənin yaradılmasını, döyüş tapşırılarının icra qabiliyyətini təkmilləşdirmək məqsədi ilə planlaşdırılan bu təlimlər müxtəlif relyef və hava şəraitində gecə görmənin məhdudlaşdığı vaxtlarda keçirilir. Hər bir təlim özü xarakterinə görə gedişatı ilə düşmənlərə mesaj xarakteri daşımaqla bu təlimlərə rəhbərlik edən komandanlığın da işğalçı Ermənistana tutarlı mesajları ilə müşahidə olunur. 1-2 Düşmənlər artıq talaş içində. Biz onlara elə zərbələr yetiririk. Artıq onlar elə vəziyyətlərdir ki, qaçırlar. Silahlı qüvvələr bir-birindən möhkəmlənir. Yeni-yeni silahlar alır. Mən sizə buradan açıq deyirəm. Bizim ilk zərbəmizdə 70% onları məhv edəcəyik. Bizim o qədər toplarımız, raketlərimiz var ki, ilk zərbədən onlar yüzünlərlə özlərinə gələ bilməyəcək. Artıq məqam geçib. Biz qısa bir müddətdə toplarımızı azad edəcəyik. Ordumuzun böyük bir hissəsi olan Naxçıvan Əlahiddə Ümumqoşun Ordusunun Türkiyə Silahlı Qüvvələri ilə birgə keçirdiyi iri miqyaslı təlimlərə, Bakı qarnizonu üzrə keçirilən təlimlərdə də şərti döyüş əməliyyatları dağlıq əraziyə uyğunlaşdırılaraq keçirilirdi. Döyüş əməliyyatları dağətəyi ərazilərdə mövqələnən topların, özü yeriyən artilleriya qurğularının artilleriya hazırlığı ilə başlayır. D-30 toplarından, Qvazdika özü yeriyən artilleriya qurğularından, Türkiyə istehsalı olan Sakarya yaylım atəş sistemlərindən düşmən mövqələrinə sarsıdıcı artilleriya zərbələri indirilir. İki S-1 Qvazdika özü yeriyən artilleriya qurğusu. Heyəti 4 nəfərdən ibarət olan Qvazdika 122 mm-lik 2A31 topu ilə silahlanıb. Maksimal vuruş məsafəsi 17 kilometrdir. Döyüş kütləsi 15 ton olan bu özü yeriyən haubitsanın şose yolda maksimal sürəti saatda 60 kilometrdir. T-122 Sakarya reaktiv yaylım atəş sistemi. Keçmiş Sovet yaylım atəş sistemi BM-21 Grad'ın
Türkiyə variantı hesab etmək olar. Türkiyənin T-122 Sakarya reaktiv yaylım ateş sistemi istənilən hava şəraitində günün hər vaxtında düşmənin canlı qüvvəsini, döyüş texnikasını, müdafiə qurğularını, istehkamlarını, digər vacib dayaq məntəqələrini məhv etmək üçün nəzərdə tutulub. Türkiyə Respublikasının Raketsan şirkəti tərəfindən hazırlanan bu reaktiv yaylım ateş sistemi eyni vaxtda 20 hədəfi yaddaşda saxlaya bilən, meteoroloji şəraiti dəqiqləşdirən Bora 2100 adlı müasir atəşi idarə etmə sistemi ilə təchiz olunub. Sakaryanın müxtəlif təyinatlı və uzaqlığa malik olan mərmiləri var. Düşmənin yüngül zirehli texnikasına və canlı qüvvəsinə qarşı mübarizədə istifadə olunan idarə olunmayan raket partladığı da 20 metr radiusda olan hədəfləri məhv etmək qabiliyyətinə malikdir. 40 raketlə tam yaylım atəşi ilə reaktiv sistemin məhv etmə radiusu 250 min kvadrat metr ərazini əhatə edir. Sakaryada bu tip yaylım atəş sistemlərinin hamısının, eyni zamanda bizim tanıdığımız qradların da mərmilərindən istifadə oluna bilir. 2005-ci ildə yaradılan 40 lüləli Sakarya yaylım atəş sisteminin vuruş uzaqlığı 40 kilometrdir. Təlimlərə cəlb olunan qoşunların sırasında hərbi hava qüvvələrinin bölmələri xüsusi fəallıq göstərirdi. Hava hücumundan müdafiə sistemləri, S-125 Zenit raket kompleksləri bir anda həyəcan siqnalı ilə döyüş hazırlığı vəziyyətinə gətirilir. Döyüş zərbə helikopterləri tam döyüş arsenalı ilə səmaya qalxaraq düşmənin mövqeləndiyi strateji yüksəkliklərə zərbələr endirirlər. Hava hücumundan müdafiə və hərbi hava qüvvələrinin arsenalındakı silah, texnika və döyüş vasitələrinin gücündən maksimum istifadə olunur. S-125 Zenit raket kompleksi, digər adı Pechora 2TM, 20 metrdən 20 kilometrə qədər yüksəklikdə olan hava hədəflərini məhv edə bilir. Maksimal uçuş məsafəsi 32 kilometrdir. Raket bu məsafəni 4 dəqiqəyə dəf edir. ASA Zenit raket kompleksi, saniyədə 700 metr sürətlə uçan, 12 kilometr uzaqlıqda 7 kilometr yüksəkliyə qədər olan hədəfləri məhv edə bilir. Kompleks istənilən hava şəraitində döyüş meydanındakı mühafizə bölmələrin qüvvə və döyüş vasitələrini hava hücumundan müdafiə, mühafizə etmək üçün nəzərdə tutulur. Mi-24C döyüş helikopteri. Mi-24BS helikopterinin təkmilləşdirilmiş Mi-24C variantı Azərbaycanın xüsusi sifarişi əsasında hazırlanıb və yalnız bizim ordunun arsenalına daxildir. Helikopterin adındakı C hərfinin mənası da gecə deməkdir. Onu artıq ruslar elə belə də adlandırırlar. Nashnoy Ohotka, gecə ovçusu. Böyük zərbə gücünə malik olan bu helikopter gecə vaxtı da gündüz olduğu kimi tam gücü ilə döyüş apara bilir. Mi-24C yeni silahlanma sistemi, müasir, istiliyə həssas görüntülü lazer nişanalma cihazları ilə təchiz olunur. Helikopter silahlanmasında olan Bariyer B tank əleyhinə raket kompleksi ilə zirehli texnikanı və möhkəmləndirilmiş atəş mövqələrini asanlıqla darmadağın edə bilir. Bundan başqa, R-2V tank əleyhinə idarə olunan raketlərlə Mi-24C 7500 metr məsafədəki 800 mm qalınlığında dinamik müdafiə malik zirehi dəlib keçə bilir. Helikopter hər qanadının altında 4 olmaqla 8 raketlə silahlanır. Onun burun hissəsində sursat ehtiyatı 400 mərmi olan GI-2 vektor tipli 200 mm-lik avtomatik top yerləşdirilir. Mi-24C-nin pərləri daha davamlı kompozit materialdan hazırlanır. Mi-24C-nin burun hissəsi və kabinəsi yeni konfigurasiyaya malik olmaqla yeni radioelektron avadanlıqla təchiz olunub ki, bu da helikopterin manevrliyini xeyli artırıb. Bu helikopter ən kiçik yüksəklikdə maneələri asanlıqla dəf edərək uça bilir. Düşmənin zirehli texnikasını məhv etmək, quru qoşunlarını atəşlə dəstəkləmək üçün döyüş meydanına girən daha bir döyüş helikopteri. Mi-35M
Bu helikopter gecə və gündüz hər cür hava şəraitində 4 kilometrdən çox məsafədəki obyektləri təsbit etməyə, tanımağa imkan verən IRTV 445 MGH termal müşahidə sistemi, GPS 11.5L peyk navigasiya sistemi ilə təchiz olunub. Helikopterin kabinəsi təchizatına görə qırıcı təyərəkindən belə geri qalmış. 2 informasiya idarə etmə displeyi pilot və operatora hədəf ona qədər olan məsafə haqda məlumat alaraq ateşi vizual şəkildə idarə etmə imkanı verir. Mi-35M-də polimiyotun yerinə qoşa lüləli GŞ-23 topu yerləşdirilib. Bu topun 23 mm-lik mərmiləri ilə düşmənin canlı qüvvəsi ilə yanaşı, onun yüngül zirehli texnikasını da asanlıqla məhv etmək mümkündür. Helikopterin silahlanmasına 8 ədəd 9M-114 kumulyativ döyüş başlıqlı Sturm V tipli idarə olunan tank əleyhinə raketlər, 80 mm çaplı S-8 və 240 mm-lik S-24 idarə olunmayan raketlər daxildir. Təlimlərdə müxtəlif qoşunların, bölmələrin dəstəyi və himayəsi ilə hədəfə, strateji yüksəkliyə doğru irəliləyən döyüşçüləri ardınca aparan tanklar ölkəmizdə təkmilləşdirilərək daha yüksək döyüş gücünə malik olan T-72M1 tanklarıdır. Bu tankların bizə aid kod adı da var. Aslan, T-72M1-lərin atəşi idarə etmə sistemi, nişanalma sistemi yenilənib, təkmilləşdirilib. Gecə görmə cihazları ilə təmin olunan T-72M1-lərə əlavə güc, enerji qurğusu quraşdırılıb ki, bu da tankın əsas mühərrikini işə salmadan bütün sistemlərinin işləməsini, döyüş apara bilməsini təmin edir. Döyüş meydanında irəliləyən tankların sırasında son illər ordumuzun arsenalına daxil edilən T-90-lar xüsusilə seçilirlər. Döyüş kütləsi 46.5 ton olan T-90S-in heyəti 3 nəfərdən ibarətdir. Onun 950 mm qalınlığındakı zirehi poladdan çoxqatlı kombinə edilmiş tökmə olmaqla mərmiyə davamlıdır. Davamlı zireh və dinamik müdafiəsi olan T-90 aktiv müdafiə ilə də təchiz olunub. Aktiv müdafiə kompleksi tankı idarə olunan tank əleyhinə raketlərdən qoruyur. Aktiv və dinamik müdafiəsi olan bu tankın lülə hissəsi yifsiz 125 mm-lik 2A46M5 topundan ibarətdir. Əsas silah sursat güllədə olmaqla güc və hərəkət sistemi arxada, heyət isə ayrı, tank komandiri və tuşlayıcı döyüş hissəsində sürücü mexanik idarə etmə bölməsində yerləşdirilib. Onun məsafə ölçən lazer nişanalma sistemi gecə və gündüz effektiv döyüş aparmaq imkanı verir. 2.8 metr dərinliyində xəndəyi dəf edərək, 0.8 metr qalınlığında divarı dağıdıb keçən T-90-da yeni gecə görmə cihazının hesabına görmə məsafəsi əvvəlki tiplərlə müqayisədə 1500 metrdən 4000 metrə yüksəlib. Tankın topunun sabitləyicisi, eləcə də atəş, nəzarət və nişanalma sistemi də təkmilləşdirilməklə onun hərəkətdə atış dəqiqliyi artırılıb. Təlim meydanında yaralıların köməyinə yollanan sanitar maşınla yanaşı, döyüş meydanında vurulan tankların köməyinə çatan bu döyüş texnikası isə zirehli tank dartıcısı BTS-5-dir. Döyüş meydanında qalan tankı əvvəlcə tüstü ilə maskalayaraq görünməz edən bu maşın, səyyar təmir emalatxanalarının müşayiəti ilə onu qoşqu vasitəsi ilə çəkib atəş altından çıxarır. Təlimlərdə Azərbaycan poligonlarında ilk dəfə görünən döyüş texnika və vasitələri də var idi. Onlardan biri bu kadrdakı Türkiyənin TIFV ACV markalı piyadaların döyüş maşını idi. Heyəti 3 nəfər olan döyüş maşını 8 nəfər desant taşıya bilir. Əsas silahı 25 mm-lik Bushmaster avtomatik topu olan bu döyüş maşınının silahlanmasında 7-62 mm-lik polimiyot, 6 tüstü qumbara atanı da var. Amerikanın M113 piyadaların döyüş maşınına bənzəsə də sırf Türkiyə istehsalıdır və 1991-ci ildən Türkiyə Silahlı Qüvvələrinin arsenalındadır. Yeri gəlmişkən, bu döyüş maşınını istehsal edən FNSS şirkəti may ayının əvvəlində bizim də iştirak etdiyimiz İDF 2015 silah sərgisində TIFV ACV piyadaların döyüş maşını ilə yanaşı onlarla mükəmməl zirehli döyüş maşınının təkmilləşdirilmiş variantlarını da uğurla nümayiş etdirirdi.
Müdafiə Naziri General Polkovnik Zakir Həsənovun təsdiq etdiyi plana əsasən, silahlı qüvvələrin birlik, birləşmə və bölmələrində döyüşə hazırlıq vəziyyətinin yoxlanılması məqsədi ilə əməliyyat taktiki, taktiki və taktiki xüsusi intensiv təlimlər bir-birinin ardınca davam edir. İstər Azərbaycan-Türkiyə silahlı qüvvələrinin döyüş atışlı birgə taktiki təlimləri olsun, istərsə də tank birləşmələri bölmələrinin təlimləri, bütün bu tədbirlər gələcək döyüş fəaliyyətlərinə hazırlıq məqsədi ilə keçirilir. Bu təlimlərdə müxtəlif qoşun, birləşmə və birliklərin idarə edilməsi, manevr və atış imkanları yoxlanılır, səfərbər edilir. Müxtəlif xarakterli təlimlərdə tank, pedaların döyüş maşınları, artilleri qurğularının heyətlərini, hərbi hava və hava hücumundan müdafiə, həmçinin motatıcı bölmələrin şəxsi heyətinin hədəfi birdir. Müdafiə Nazirliyinin keçirilən taktiki təlimlərə verdiyi izahat bu təlimlərin hədəfini də, mahiyyətini və əhəmiyyətini də aydın ifadə edir. Qeyd olunur ki, bütün səviyyələrdə motatıcı, tank və digər qoşunlar arasında qarşılıqlı əlaqənin yaradılması və döyüş tapşırıqlarının yerinə yetirilməsi məqsədi ilə keçirilən təlimlər istənilən hava və iqlim, çətin və ağır relyef, o cümlədən gecə və məhdud görmə şəraitində döyüş atışları ilə tam müharibə vəziyyətinə yaxın elementlərlə icra olunur. Real döyüş meydanını canlandıran təlimlərdə iştirak edən ordu komandanlığı da, birləşmə və bölmə komandirləri də qoşunların idarə olunmasını təkmilləşdirir, şəxsi heyət isə silahların düzgün tətbiqi, döyüş texnikasının istismarı üzrə bacarıq və vərdişlərin artırmaq üçün tapşırıqları yerinə yetirirlər. Bu təlimlərdə şəxsi heyətin əldə etdiyi bilik və bacarıq gələcək döyüş fəaliyyətlərində məharətlə tətbiq olunacaq. Biz də bu təlimləri qürur və diqqətlə izləyənlər inamla deyirik ki, ordumuz ərazilərimizi işğaldan azad eləməyə, müharibəyə tam hazırdır. Bu hazırlığın tətbiq olunması ilə Azərbaycanımızın ərazi bütövlüyü uğrunda mübarizə də uğurla, qələbə ilə sona çatar inşallah. Siz marşdasınız. Marşda indi də həftənin hərbi mənzərəsi. Hər bir xəbərdə. Cəbhədə gərginlik davam edir. Hələ də ermənilər atəşkəs rejimini ardıcıl pozur və ordumuzun müdafiə mövqelərində, yaxınlıqdakı yaşayış məntəqələrində atəşə tuturlar. Müdafiə Nazirliyinin bu həftə ərzində cəbhədə baş verənlər haqqında məlumatı. Bu həftə ərzində Ermənistan silahlı birləşmələri cəbhənin bütün istiqamətlərində Azərbaycan ordusunun müdafiə mövqelərini yaxınlıqdakı yaşayış məntəqələrinə atəşə tutublar. Müdafiə Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, Ermənistan tərəfi cəbhənin müxtəlif istiqamətlərində mayın 25-də atəşkəsi 75 dəfə, 26-sında 65, mayın 27-sində 72, 28-sində isə 60 dəfə pozub. Vətən uğrunda şəhid olanların hər birinin xidməti yüksək qiymətləndirilir və onların ailəsi Müdafiə Nazirliyinin diqqət mərkəzindədir. Bu fikir elə yaxın günlərdə şəhidlərimizdən birinin mükafatının, medalının onun ailəsinə təqdim olunma mərasimində Müdafiə Nazirliyinin zabiti tərəfindən səsləndi. Vətən qarşısında xidmət vəzifəsini yerinə yetirərkən şəhid olmuş əsgər Zəlimxan Eybalıoğlu Cavadov Azərbaycan Respublikasının prezidentinin adından Müdafiə Naziri General Polkovnik Zakir Həsənovun əmri ilə ölümündən sonra hərbi xidmətdə fərqlənməyə görə 3-cü dərəcəli medalla təltif olunub. Qobustan rayonunda bu münasibətlə keçirilən təntənəli mərasimdə fərqlənmə medalı şəhidin valideynlərinə təqdim edilib. Azərbaycan Silahlı Qüvvələrinin Baş Qərargah rəisi General Polkovnik Nəcməddin Sadıqov bu həftə MDB ölkələrinin Silahlı Qüvvələrinin Baş Qərargah Komitəsinin iclasında iştirak edir. Mayın 27-sində Azərbaycan Respublikasının Müdafiə Nazirinin birinci müavini Silahlı Qüvvələrin Baş Qərargah rəisi General Polkovnik Nəcməddin Sadıqov MDB-nin üzvü olan Dövlətlərin Silahlı Qüvvələri Qərargah rəisləri komitəsinin Rusiyanın Soçi şəhərində keçirilən növbəti iclasında iştirak edib. İclasda nümayəndə heyətlərinin rəhbərləri müdafiə sahəsində əməkdaşlıq məsələlərini müzakirə ediblər. Biz ardıcıl Xəzərdə Rusiyanın keçirdiyi təlimlər haqda məlumat verir. Daha doğrusu, Rusiya özü ardıcı olaraq Xəzərdə möhkəmlənir və öz dəniz qüvvələrini gücləndirir. Bu dəfə isə Azərbaycanın Rusiya ilə yaxın vaxtda birgə təlimlər keçirəcəyi haqda məlumat yayıldı. Məlumatı elə Rusiyanın Cənub Hərbi Dairəsinin
mətbuat xidməti yaydı. RIA Novosti agentliyinin Rusiyanın Cənub Hərbi Dairəsinə istinadən yaydığı xəbərə görə, Xəzərdə Rusiya və Azərbaycan hərbi gəmilərinin iştirakı ilə birgə təlimlər planlaşdırılır. Hərbi dairədən bildirilib ki, təlimlərdə onlarla gəmi və digər vasitələr iştirak edəcək. Qeyd olunur ki, hər iki ölkənin hərbi nümayəndələri arasında aparılan məsləhətləşmələr zamanı qərara alınıb ki, 2015-ci il sentyabrında Xəzər dənizində iqtisadi fəaliyyət obyektlərinin müdafiəsi üzrə birgə fəaliyyət mövzusunda təlimlər keçirilsin. Təlimlərdə Rusiyanın və Azərbaycanın hərbi dəniz qüvvələrinin gəmiləri arasında Xəzər dənizində gəmiçiliyin və beynəlxalq dəniz fəaliyyətinin təhlükəsizliyinin təmin olunması, dəniz və hava hədəflərinin birgə artilleriya atəşləri, qəzaya uğramış gəmiyə yardım göstərilməsi və digər vəzifələrin yerinə yetirilməsi tapşırıqları həyata keçiriləcək. Bu həftə biz ölkəmizin tarixində, taleyində mühüm əhəmiyyət kəsb edən bir günü qeyd elədik. Bayram etdik Respublika gününü. Ordumuz da həmin günü təntənə ilə qeyd elədi. Daha doğrusu, Bakı qarnizonu qoşunlarının şəxsi heyəti paytaxtımızın küçələrindən bayram münasibəti ilə təntənəli keçid etdi. Mayın 28-də Respublika günü münasibəti ilə Bakı qarnizonu qoşunlarının iştirakı ilə ölkəmizin paytaxtının müxtəlif istiqamətlərində 10 marşrut üzrə hərbi qulluqçuların nizami yürüşü keçirildi. Həmin gün Naxçıvan, Gəncə, Şəmkir, Sumqayıt, Bərdə, Beyləqan, Lənkəran, Horadiz və Qusar şəhərlərində yerləşən hərbi hissələrin şəxsi heyətinin də nizami keçidi oldu. Bundan başqa mayın 28-də Bakı şəhərinin müxtəlif yerlərində müəyyən olmuş 6 nöqtədə silahlı qüvvələrin orkestrlərinin də çıxışları oldu. Siz marş hərbi proqramına baxdınız. Silahlı qüvvələrimizin qələbə soraqlı marşını izləmək qismət olsun hamımıza. Torpaqlarımızı azad, Azərbaycanımızı bütöv görmək arzusuyla salamat qalın.